Hər vaxtınız xeyir olsun, Real TV-ni izləyirsiniz. Sizi Ağdam rayonunun Şah Bulaq ərazisindən salamlayırıq. Bugünlərim bir qrup rusiyalı deputatlar və ekspertlərin Ağdam şəhərinə səfəri baş tutdu. Səfərin əsas məqsədi işğal altında qalan Ağdam şəhərində ermənilər tərəfindən vandallıqları nümayiş etdirmək və Rusiya nümayəndə heyətini canlı olaraq bu vəhşiliklərlə tanış etmək idi. Elə indi Liberal Demokratlar Partiyasından Dövlət Dumasının deputatı cənab Kalaşnikovla məhz onun bu səfər haqqında təfərrüatlarını öyrənəcəyik. Здравствуйте, господин Калашников. Здравствуйте. Пожалуйста, наши истинные азербайджанские земли. Каковы ваши впечатления? Ну, мы посетили в основном то место, где был когда-то город Агдам. И, конечно, впечатления самые грустные, потому что видеть разрушенный город, тем более разрушенный людьми, это достаточно печальное зрелище. Вы побывали в нескольких местах, и увиденное, конечно, оставляет желать лучшего. Как вы думаете, в мировой политике как бы оценили вандализм армян? Ну, к сожалению, мировая политика такова, что мы достаточно часто встречаемся с такого рода явлениями. Другое дело, что, конечно, наверное, в 21 веке эти вещи недопустимы. Нельзя быть варварами и разрушать цивилизацию. Кто бы ни построил тот или иной город, тот или иной памятник. Спасибо вам огромное. Спасибо. Cənab Kalaşnikov öz təfərrüatlarını bizimlə bölüşdü. Onu qeyd edim ki, səfər zamanı bir neçə digər deputatla və politoloqlarla müsahibəmiz oldu və onlar da cənab Kalaşnikovun dediyini təsdiqlədilər. Heç bir xalq belə vandalizmə yol verməli deyil. Heç kimin haqqı yoxdur ki, digər dövlətin torpaqlarında bu vandalizmi törətsinlər. Səfər haqqında daha ətraflı növbəti reportajlarımızda sizə məlumat verəcəyik. Odur ki, Real TV-ni izləməkdə davam edin.